Ölkənin təhsil ictimaiyyətinin müzakirə etdiyi müəllimlərin sertifikatlaşdırma prosesinin növbəti test imtahanı mərhələsi 21-22-24 iyunda keçiriləcək. Bu barədə təhsil verənlərin sertifikatlaşdırılması şurası qərar qəbul edib. Qərara əsasən həmin tarixlərdə bu il ilk dəfə prosesə cəlb olunacaq müəllimlər test imtahanı verəcək. Bura riyaziyyat və xarici dil, Azərbaycan dili fənlərini tədris edən təhsil verənlər, eyni zamanda ibtidai sinif, Azərbaycan dili və ədəbiyyat müəllimləri daxildir. Bu il 30 mindən çox təhsil verən sertifikatlaşdırma prosesinə cəlb ediləcək. Sertifikatlaşdırmanın müsahibə mərhələsinin avqustda keçirilməsi nəzərdə tutulur.